Əmək müqaviləsi işə götürənlə işçi arasında fərdi qaydada bağlanan, əmək münasibətlərinin əsas şərtlərini, tərəflərinin hüquq və vəzifələrini əks etdirən yazılı müqavilədir. Əmək məcəlləsinin 70-ci maddəsi işə götürən tərəfindən əmək müqaviləsinin ləğv edilməsinin əsasları nəzərdə tutulur. Belə ki, əmək müqaviləsi işə götürən tərəfindən aşağıdakı əsaslarla ləğv edilə bilər. Müəssisə ləğv edildikdə, işçilərin sayı və ştatları ixtisar edildikdə, peşəkarlıq səviyyəsinin ixtisasının kifayət dərəcədə olmadığına görə işçinin tutduğu vəzifəyə uyğun gəlmədiyi barədə səlahiyyətli orqan tərəfindən müvafiq qərar qəbul edildikdə, işçi özünün əmək funksiyasını və ya əmək müqaviləsi üzrə öhdəliklərini yerinə yetirmədikdə, yaxud işçi əmək vəzifələrini kobud şəkildə pozduqda, sınaq müddəti ərzində işçi özünü doğrultmadıqda, dövlət büdcəsindən maliyyələşən müəssisənin işçisi çalışmanın yaş həddinə çatdıqda. Əmək məcəlləsinin 79-cu maddəsinə görə aşağıdakı şəxslərlə əmək müqaviləsinin ləğv edilməsi qadağandır. 1. Hamilə, habelə 3 yaşına dək uşağı olan qadınların, 3 yaşına dək uşağını tək başına böyüdən kişilərin. 2. Yeganə qazanc yeri işlədiyi müəssisə olub, məktəb yaşına dək uşağını tək başına böyüdən işçilərin. 3. Əmək qabiliyyətini müvəqqəti itirən işçilərin. 4. İşçinin şəkərli diabetlə və ya dağınıq sklerozla xəstə olması səbəbinə görə. 5. Əmkarlar İttifaqları Təşkilatının və ya hər hansı siyasi partiyanın üzvü olması motivinə görə. 6. Öhdəsində sağlamlıq imkanları məhdud 18 yaşına dək və ya 1-ci qrup ailə üzvü olan işçilərin. Yuxarıda göstərilən şəxslərlə yanaşı məzuniyyətdə, əzəmiyyətdə olduğu vaxtda, o cümlədən kollektiv danışıqlarda iştirak etdiyi müddət ərzində işçilərin məcəllənin 70-ci maddəsi ilə müəyyən edilmiş əsaslarla əmək müqaviləsinin ləğv edilməsi qadağandır. Lakin yuxarıda nəzərdə tutulmuş müddəalar məcəllənin 70-ci maddəsinin A bəndi, müəssisə ləğv edildikdə və müddətli əmək müqaviləsinə xitam verilməsi qaydasını nəzərdə tutan 70-ci maddədə əks olan hallara şamil edilmir. Belə ki, müddətli əmək müqaviləsinin müddəti qurtardıqda xitam verilir. Müddətli əmək müqaviləsində göstərilən müddət qurtardıqda əmək münasibətləri davam etdirilərsə və müddət bitdikdən sonra bir həftə ərzində tərəflərdən heç biri müqaviləyə xitam verilməsini tələb etmirsə, həmin əmək müqaviləsi əvvəl müəyyən olunmuş müddətə uzadılmış hesab olunur. İşçinin müəyyən üzrlü səbəbdən iş yerində olmadığı dövrdə müddətli əmək müqaviləsinin müddəti qurtardığı hallarda həmin müqaviləyə işçi işə çıxdıqdan sonra işə götürənin müəyyən etdiyi gündə, lakin onun işə çıxdığı gündən bir təqvim həftəsi keçməmiş xitam verilə bilər.